Salamlar. Sizinlə çox sevdiyim, sənətinə, iş gördüyü işlərə dəyər verdiyim müəllimin həyatı haqqında çəkilən filmi paylaşmaq istəyirəm. Əminəm bir çoxlarınız da bu filmi izlədikdən sonra yoga haqqında fikirləriniz dəyişəcək, bəlkə də bəziləriniz matınızı açıb praktika etmək istəyəcəksiniz. Bu filmdə Iyengar, BKS Iyengar müəllimin həyatında baş verənlər, yaşadığı xəstəliklərə, yoxsulluğa baxmayaraq nail olduğu və dünyaya yoqanı necə tanıtdığı və onu da qeyd edim ki, ilk olaraq yoqanın dünyaya müalicəvi aspektdən tanıdan müəllimlərdəndir. Çox maraqlı olacaq. Filmin adını qeyd edəcəm və linkini də qeyd edəcəm. Film rus dilindədir. Ümid edirəm ki, Azərbaycan dilində də tərcümə edərəkdən izləyə biləcəksiniz. Çünki çox maraqlıdır və bir çox məlumatları hətta bu filmdən ala biləcəksiniz. Ümid edirəm sizə maraqlı olacaq.